Dostu dünyada rəfiqin demə çoxdur, ey dost, yaxşı ola sözün üstünə gələn. Qələmi düşməninin bağrın oxdur, ey dost. Gözü düşmən sarıdan daima toxdur, ey dost. Düşməni... Ha, ki. Ha? Adamda sifət olar, ala. Olmayan. İki oğlan sən azıma. Dostu da yoxdur, ey dost. Ha, gördüyü də sən qardaşlıqlı da. Qıza görə qardaşıvı da atıb çıxıb getdin. Nə qalacaqsın adam sənə sənə? Mən kitab oxumuram, oh. Niyə imkan vermirsən bir dəqiqə şeir oxuyam? Ola buna mı oxuyursan mənim canım? Kitab nədir ayasın mən? Mənim yüz başıma bax gör, mənimlə yuna qoyublar, sən burada kitab oxuyursan? İnsan bir ikinci kubletə qulaq at gör, yətər. Dost saralamaz bir ağacdır ki verər bar gündə. Bir sərinlik gətirər, kölgəsi qızmar gündə, sən sözə bax. Dayanar dağ kimi arxanda, sənin dar gündə. Gündə varsın sənə o, sən də ona var gündə. Hə, nə dedi? Arada şeir oxu da, ölüb elə bil. Gör, dostu öləyə görə qoyublar. Hə, qardaşımı xoşbəxtlik üçün eləməmsə? Hə? Can, hə. Hə, soruşmursan, Asuban kitabı harada var? Sənə məndə bir dənə iki kitab olur. Niyə soruşmursan? Doğrudan, anam, bunu harada tapmışsan? Qızla tanış oldum axı. Ya. Sən məhrələrinə kim getdin? Ala bax, bu başqa söhbətdir. Amma mən yapışdığım şey, qaqaş, mən istəyəmsə belə olmalıdır, problem yox. Yaxşı, mən niyə belə elədik? Sən düzələmədin. Sən burası yersiz hərəkət elə. Gör, yolda mənə deyir. Aşiman, dalınca gəlmək yoxsa başın ağrır ya. Gedəndə həmin vaxt başın ağrırdı. Başım ağramırdı, yala. Yəni deyir, başın ağrıyar da döyərlər, girməm əhli yazar. Aaa, başa düşdüm. Şir Allah. Gəldik. Aha. Girdim əhli. Dəmə, bəs nə oldu? Girdim başın ağrıyacaq. Nə oldu da, nə oldu? Doğla, söyləm 20 nəfər. Yox, şo. 20 nəfər? Mələ şaqları. Bənə nə dün? 100% çımarı deyirlər. Al simanı. Deməli, sən dostluğu tanımırsan da. Tanımırsan da dostu. Ola nə bilim, ola. Stoy kan almadın. Ay can, ay can. Sıdı bol. Hala bilirəm də hansındandı. 15 nəfər, 500 ev. Hadi yonma olur onun qabağında. Oy da. Bir de, hoy, hoy da. Olursa o dünənkinlə. Sırağa günkinlə. Ay can, ay can. 5-i də getdi, 11 nəfər. Necədir sən? Əla, qaqa, əla. İkinci. 11 nəfər deyəndə 4 olur axı. Ha olsun bey, şərqi var, qafa mənim də. Niyə çatırsan söhbət niyə? Qafa da mən olmuş, hep sən olmuşsan. 11 nəfər. Aha. Qaçdım dala. Vay vay. Necə girmədiyim talıb ya, isə bala. Hala yaxşı girməmsən qaqaç tanı. 11 nəfərin içinə sonra mənim gülmə qoyardar səni də. İsə bala. Bir dənə rüstoyu bırax da, qardaşımsın çox maraqlı söhbətdir. Ola, ola nə deyirəm mən? Girdim, mən girmişəm talbiyyə, deyirəm, yəni girmədim talbiyyə. Ama mən deyilə onu deyirəm da, yaxşı deyilə girməmsən da, ala da. Girmişəm axı. Mən deyirsən girməmişəm axı. Girdim, girdim, sabala, girdim. Hara girdim? Narxozun fəddə girdim, bir dənə çay içdim, çıxdım. Talbiyyə girdim, daha ara girəcəm. Ha, girdin, ha, yaxşı. Girdim talbiyyə fırranla belə başıma. Vay, vay. Gəlin, dedim, ha, nə olur, nə söhbət? O şimdi deyir, ala biz sənə oxşuyur, sürüyədir. Dedim, ala niyə? Ala, ala qızıma gələn danışma, dank bir yamına. Ay, sana. Getdi, getdi. Bir oxudan gəl, ala. Rast tutmadım, aşağı qabal. Aha, aşağı niyə? Arna, gözüm gözəm bilə. Ala, bura daşdı, sötü gəlim, göpək yan qulaqlarına. Ala, dedi ola. Kim dedi ola? Ya, kəllə. Ala, məni niyə bu? Ha? Uçun, ola, bir ağzım çıram, şu ağzına. Qız girdi qanların arasına. Hara girdi qız? Apıya girdi, prosto pulluya düşdü. Bədiysən qanımın arasına girdi. Ha, qanın arasına girdi, qız hara girəcək? Həm mamir onu yeniyə bilər o. Haa. Bunları kim dala? Kim dala bula? Nə bilim, ola kimdir. Asiman arda qal, uşaqı. Asiman? Sən soruşurlar, ala. Mən soruşum. Haa. Ola bilməz, ala. Soruş da bir dəhəm, bayaqdan koda edirdin. Haa. Maraqlan gör nə məsələdir, da? Mən burada oturmuşam, gözləyirəm. Maraqlan. Deyə qəşdi, yanı pis et qədər.
Alo. Alo. Aşman. Sen bana arda sen. İsa bala. Bildim arda sen. Ben işim sıkı sırasını lankanana gelesi oldum. 2 dakika sattın lankanana. Yok. Hemen lankanana sattım ki özüm ölüm. Hemen gülas var mı keçirem? Yok. Kardeşin gelene sen ne yapırsın? Sen özüne biraz akciğer getir biraz da gayret. Çattılar da var. Yok sorduk. Allah tömünsə boy, sən bizi nə hesab edirsən, Allah? Qulaq sadıq sana. Niyə? Allah çünki, lakin, elə ona görə, güya biz başa düşmürük, kitab, nə bilim tələbə yoldaşı, elə bildin qız gəldi, canını qutardı. Tağızmıyım da, qaqaş, tağızmıyım. Bura gəl, Allah, dimdi. Ay, cəba! Qardaş. Ay kardeş, hayş edirəm Aysiman'ı yerə qoyasınız. Siz onu təkləməklə onun insanlıq və özünün müdafiə hüquqlarını pozmuş olursunuz. Doğrudan deyir, hə? Bilməmişdim, hala. Mutlaşırsan mənlə. Zəhmət olmasa bu eynəyi saxlayardız. Ona deməkdir. Kardeşim. Sizdən də hayş edirəm ki, bisetkadan kənarda söhbət edək. Mutfilm, sən gözlə, indi gəlinim. Gözlə. Yaxşı, kardeş. Tamam, et. Tamam, lazım dök kakaş. Tamam, sana bir şey vermek. Gözlüğün oğlum, gözlüğün. Ama bir anda yanda canlıyım bir dakika diyorsan, gömle değil bu. Gözlüğün ne olacak? Ama bir dakika buraya gelsin. Ne olur? Ama bir dakika buraya. Kırsak kız olup. Hayır şey edirem. Ne dersin ama? Mehlen terk edin. Git. Tamam, buradan. Ama buna bak lan, hem günüme bak. Aşılıp alet oynuyor. Cennet günü de sen açsın. Qorxdular sən öl. Gəl buraya la. Alo. Hə anacan. Gəlirəm indi, narahat olmuyor. Çox sağ ol Aysiman, eynəyimi saxladığına görə. Bu nə deməkdir Namiq bəli, borcumuzdur. Bəli, bəli. Əziyyət çəkdim. Çox sağ ol. Siz nə əziyyət çəkdiniz? Mən özüm də onların dərsini verə bilərdim, amma yerə də sağ ol. Bəli, bəli, bəli. Bəli, bəli. Çox sağ olun, Namiq müəllim. Minnətdarıq sizə. Prosta mən də elə bir dənə lənkərana dəydim, sonrası qayıdım. Həmişə gedir elə vaxtlar. Çatdıramadım özümü. İcazə versəydiniz, mən gedərdim. Çox sağ olun. Buyurun, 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 Namiq müəllim. Buyurun, Namiq müəllim. Namiq? Namiq idi bu? Ana, Namiq idi. Çox naz, ala. Normala. Qardaş, qardaş. Bəs, ala. Aysiman. Öldüyü də qardaşdır bu. Öldürürlər məni. Bir dəqiqə deyəndə.